Vaxtlar bir meyxana vardı. Maşın hələ 07dü maşınların içində. Bütün sovet maşınlarına sayırdı, qiymət verirdi hindu na reyting deyirlər. Hamısının üst üstə yığsın bir babat maşını düzəltmək olmazdılardan. Ancaq heç kim öz qatığına tox idiməz. Həndi dünən görmüşəm, marketoloqlar Azərbaycanın ən yaxşı marketoloqu adının ispi sıx çağırtıblar. Ağlıma gəldi ki, ad deyil, kadrdır Arçundov. Ispi sıxd düzəltmək lazımdır. Umküs əliyəndə, bədə ayaqda, qarğı şəliyəndə cəmaət bilsin kim əliyir. Sonra fikrimi dəyişdim ki, ala. Əliyir isə gərək bu xaltırlar üçün də, o birlər üçün də əliyir. Çətin işdir, mən ölüm. Qarğışı bilsəy obşi də ələməy olarlar. Onun üçün də Xəmajat lazım bəgül ki televizora baxsa öz öyrənərsiz. Verilişlərdə ələ qarışıqlar alırlar ki, heç Azərbaycan folkloru kitabında rast gəlməz isə deyirəm bəlkə bir dəfəlik özünə jurnalist, aparıcı deyənlər üçün düzəltiyus. Bir sıxdan görəy 07 kimdir, zapı kim? Nə fikirləşirsiniz?